Meşhur dünya yıldızı Lady Gaga sosyal şebekede yeni foto paylaşıb. İlk azın xəbərinə əsasən müğənni vannaya çılpaq girdiyi fotonu izləyiciləri ilə bölüşüb. Foto qısa müddət ərzində 1 milyondan çox insan tərəfindən bəyənilib. Lady Gaga fotoya 10 dəqiqə buz vannası, 20 dəqiqə isti su vannası və sonra isə buz dolu patlarla rahatlıq başlığını yazıb.